Hər vaxtınız xeyir. Ölkədə və dünyada bu saat olan ən vacib hadisələrə dair xəbərləri təqdim edirik. Mişə TV-nin studiyasında Leyla Səməndərdir. Yanvarın 15-də Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı İlham Əliyev Bakıda Dövlət Sərhəd Xidmətinin yeni hərbi hospital kompleksinin açılışında iştirak edib. Bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Son illər region dövlətləri arasında baş verən proseslərdən sui-istifadə edərək Azərbaycanın və digər ölkələrin vətəndaşlarını Ukrayna vətəndaşları adı altında müxtəlif dövlətlərdə yaşaya, sığınacağa ala, vizasız sərbəst hərəkət edə bilmələri üçün qanunsuz yolla Ukrayna dövlətinə aid rəsmi sənədlərlə təmin edən transmilli mütəşəkkil cinayətkar dəstəsinin əməlləri ifşa olunub. BTX-nın mətbuat xidmətindən verilən məlumata görə aparılan araşdırmalar zamanı Ukraynanın Lubov şəhərində yaşamış Nuriyev İbadət Qəhrəmanoğlu, Türkiyə Respublikasının İstanbul şəhərində yaşamış Bağırov Fərid Vaqifoğlu və digərlərinin qabaqcadan əlbir olan bir qrup şəxs halında 2023-cü ilin yanvar ayından etibarən ayrı-ayrı şəxsləri üçün Ukraynaya məxsus pasport, şəxsiyyət və sürücülük vəsiqələrini, o cümlədən digər sənədləri qeyri-qanuni yolla hazırlayıb, hər birini 30.000 ABŞ dollarına dək müxtəlif məbləhlərdə pul vəsaiti müqabilində satmaları müəyyən edilib. DTX tərəfindən həyata keçirilən tədbirlər nəticəsində həmin şəxslərin saxlanılaraq Azərbaycanda istintaqa cəlb edilmələri təmin olunub. Hüquq verən və vəzifədən azad edən vəsqə və digər rəsmi sənədləri istifadə etmək məqsədi ilə qanunsuz hazırlama, bu cür saxta sənədləri satma və digər cinayət əməllərinə görə onlara ittiham elan edilib. Araşdırmalarla həmçinin müxtəlif dövlətlərdə saxta sənədlərlə hərəkət edən şəxslər müəyyənləşdirilib. Hazırda qeyd olunan və digər əlaqəli cinayətlərlə bağlı intensiv istintaq əməliyyat tədbirləri həyata keçirilir. Paytaxt ərazisinə külli miqdarda narkotik vasitə gətirmək istəyən şəxs Biləsuvarda saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupundan məlumat verilib. Bildirilib ki, Biləsuvar rayon polis şöbəsinin əməkdaşlarının Nərimankənd kənd ərazisində keçirdikləri əməliyyat tədbirləri zamanı narkotik və psixotrop maddələrin qanunsuz dövriyyəsində şübhəli bilinən Siyəzən rayon sakini Sədrəddin Musayev saxlanılıb. Ona məxsus İdman çantasından 5 kg tiryək, 1 kg metafetamin və 1 kg-dan artıq heroin aşkarlanaraq götürülüb. Araşdırma zamanı Musayevin aşkarlanan narkotik vasitələri xaricdə yaşayan narkotacir vasitəsilə əldə etdiyi və satışının təşkil olunmasından ötürü Bakı şəhəri ərazisində sonradan deyiləcək yerlərə çatdırılmalı olduğu müəyyən edilib. Həmin şəxs barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib, faktla bağlı Biləsuvar rayon polis şöbəsində araşdırma aparılır. Qarlı hava şəraiti ilə əlaqədar son 2 gündə 60 nəfər Respublika təcili və təxirə salınma tibbi yardım mərkəzinə müraciət edib. Bu barədə reportun sorğusuna cavab olaraq təbibdən məlumat verilib. Qeyd olunub ki, mərkəz həmin günlərdə gücləndirilmiş iş rejimində fəaliyyətini davam etdirib. Son 2 gün ərzində müraciətlərin sayında artım qeydə alınıb. 14-15 yanvarda hava şəraitinin kəskin dəyişməsi ilə əlaqədar müxtəlif travmalar səbəbilə 60 nəfər təcili yardıma müraciət edib. Müxtəlif bədən xəsarətləri, xüsusilə aşağı ətrafların travması səbəbilə onlara ilk yardım göstərildikdən sonra hər biri profil üzrə xəstəxanalara təxliyə olunublar. Qəzzada 100 günlük əsirlik çox uzundur və Amerika Birləşmiş Ştatları bütün girovlar azad edilənə qədər dincəlməyəcək. Missiyası The Times of İsrail əsnadən xəbər verir ki, bu barədə ABŞ-nin dövlət katibi Antony Blinken İsrail və Həmas arasında müharibənin başlanmasının 100-cü günü ilə əlaqədar X sosial media hesabında paylaşım edib. O bildirib ki, Birləşmiş Ştatlar bütün qalan girovlar, o cümlədən 6 Amerikalı girov öz yaxınları ilə qovuşana qədər dincəlməyəcək. Yanvarın 14-də futbol üzrə İspanya Super Kubokun final oyunu keçirilib. Missiyas xəbər verir ki, Səudiyyə Ərəbistanının paytaxtı Ər-Riyaddakı Əl-Əvvəl Park stadionunda oynanılan maçda Real Madrid və Barcelona komandaları qarşılaşıblar. Oyun Kral klubunun 4-1 hesablı qələbəsi ilə başa çatıb. Qeyd edək ki, Carlo Ancelotti-nin yetirmələri böyük hesablı qələbə qazanaraq 13-cü dəfə İspanya Super Kubokunun qalibi olublar. Belə, bugünlük bu qədər. Sizsə videolarımızı bəyənib YouTube kanalımıza abunə olmağı unutmayın. Belə də həm videolarımızın daha geniş auditoriyaya çatmasına yardımcı olacaqsınız, həm də xəbərlərimizi vaxtında və operativ şəkildə izləyə biləcəksiniz. Sağlıqla qalın.